Rusiya Ermənistan kimi müttəfiqi itirməkdən qorxmur. Bu sözləri iki dövlət arasındakı münasibətləri şərh edərkən Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov deyib. Əlbəttə, Nikol Paşinyanın İtaliya nəşrinə müsahibəsində Moskva ilə strateji ittifak kursunun səhv olduğunu deməsi, həyat yoldaşını Kiyevə Volodimir Zelenski ilə görüşə göndərməsi və Rusiya-Ukrayna müharibəsi başlayandan bəri ilk dəfə Kiyevə humanitar yardım çatdırması Kremlə qarşı açıq-aşkar demarşı idi. Nəhayət, İravanın Birləşmiş Ştatlarla birlikdə təlimlər keçirməsi, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından isə yerinə başqasını təyin etmədən öz nümayəndəsini geri çağırması iki ölkə arasında onsuz da gərgin olan münasibətləri daha da gərginləşdirib. Ermənistan yalnız əzəli müttəfiqi olan Rusiya ilə deyil, bölgədə digər ölkələr xüsusilə Azərbaycanla da münasibətlərini iflic vəziyyətinə salır. Rusiyanın nüfuzlu Kommersant nəşri yazır ki, bu regionda yeni hərbi əməliyyatların başlanması ehtimalını artırır. Nikol Paşinyan sülhü gecikdirdiyi üçün Azərbaycan bütün mübahisəli məsələləri həll edə, o cümlədən Naxçıvana Ermənistan ərazisindən dəhliz açıla bilər. Bakı üçün vəziyyət heç vaxt olmadığı qədər əlverişlidir. Birincisi, 44 günlük müharibə qüvvələr balansının Azərbaycanın tərəfində olduğunu göstərdi. İkincisi, Azərbaycan Türkiyənin dəstəyindən istifadə edir. Üçüncüsü, ermənilərin bu cür müttəfiqi yoxdur. Rusiya hətta köməyə gəlmək istəsə belə, Ukraynaya başı qarışıb, ikinci cəbhənin açılmasına icazə verə bilməz. Qərb isə hərbi planda vəziyyətə təsir göstərmək iqtidarında deyil. İqtisadi baxımdan isə Azərbaycanın neft qazından asılıdır. Buna görə də Birləşmiş Ştatlar və Avropa İttifaqının Azərbaycana sanksiyalar tətbiq etməsini təsəvvürə gətirmək çətindir. Dalana dirənən Nikol Paşinyan görünür artıq həmvətənlərinə gələcək məğlubiyyət və güzəşləri necə izah edə biləcəyi barədə düşünür. Yəqin ki, onun müdafiə xətti belə olacaq. Hər şeydə günahkar Moskvadır. O, 3 il əvvəlki kimi müttəfiqini taleyin ümidinə buraxıb, deyə nəşr yazır. Nəşr onu da qeyd edir ki, Paşinyan özü və xalqı üçün dəhşətli hesab olunan 2020-ci il müharibəsindən əvvəl etdiyi səhvləri təkrarlayır. Azərbaycanı təhrik etmək və nəzəri cəhətdən yeganə müdafiəçin ola biləcək Kremli nümayişkaranə şəkildə hədələmək yol verilməzdir, Kommersant nəşri belə yazıb.